Sizde hava var ya arkada. Boş verir. Tanış ol, tanış ol. Gör kimdi, tanış ol. Soru şu. Sizin Gülyaz Memmedov adında ananız oğlu. Neyle düşsünüz? Ne oldu? Ben tamam diyeyim. Ben gidiyorum. Oturun be. Özünüzü təqdim edin karşıyla. Salam herkese. Ben Elvin Abbasov, 26 yaşım var. Yarışmaya Bakı şehrinden katılıyorum. Ay lap güzel. Azerbaycan Devlet Medeniyet Üniversitesi Üniversitesi'ni bitirmişim. Bitirmişsiniz? Bəli. Valla ben vaxtı vaxtında da işe gedirəm ya. Adamın üstü Allah var. Ben sizi görmüşüm Sanfrika. Görmüşsünüz. Bəs mən sizi niye görmürüm? Çünkü kimin kafedralarımız ayrı olmalıyım. Ha, bəli, ayrı mertəbələrdə dərs geçirik. Müəlliminiz... Ay, muğamdan... Demə. Xayiş edirəm. Demə ki, Gülyaz xanımdır. Bəli. Səsindən tanıdım, ey. Əcəb müəllimdir. Əcəb ustadır. Nə təri dönüm. Nə təri dönüm. Necə nə təri dönüm? Olmaz. Öz tələbən üçün dedim, kimin üçün dönməliydiniz bəs? Düymə, bax, belə-belə sakitcə, belə tık. Ay, yerim yox. Özü dönür. Yerim yoxdur. Dolub, dolub. Komandam dolub, ay oğlum, dolub komandam. Ay Allah səni şükür. Oğlumun dostu, evimin, ailəmin içi, səsi. İndi baxın, mən sizə deyirəm. Təşəkkür edirəm hər içinizə, var olun. Dəyərli sənətkarlarımızsınız bizim. Səsi, İlqa. Mənim dönməməyimin səbəbi artıq komandamın tamamlanması, yəni ki, komandamda artıq yetərincə iştirakçının olması və mənim limitlərimin ümumiyyətlə bağlanmasıdır. Ona görə qüsura baxmayın, çox gözəl ifa, özdə gözəl sənətkarımızın tələbəsi. Siz məftun elədiniz səsinizlə, ifanızla. Elvin, xəstələni bir hələ. Amma... Xəstələni bir uşaqlar. Elvin bəy. Mən ümumiyyətcə özümü həyatda çox şanslı insan hesab edirəm. Amma şanslı ustad olmağımı tam əmin deyildim. Bugün sən mənə əmin etdin ki, mən şanslı ustadam ki, sənin kimi tələbə mənə qismət oldu. Öz ustadına da yox, mənə qismət oldu. Mənə ki, mənim də bu yarışmada ustadım siz oldunuz. İnşallah, xoş gəldiniz. Nə yaxşı ki gəldiniz. Hoş geldiniz. Ay can. Şadam. Uğurlar. Size uğurlar. Her birimizin artık 12 iştirakçımız var. Yani limit bitti. Seherden öldürür özünü ki ben necə edeyim, necə edeyim.